Aziz ve hürmetli izleyiciler, verilişimiz devam edilir. Bildiğiniz kimi koridor, Zengezur koridorundan söhbət edirik. İstrateji ve iqtisadi ehemmiyete malik olan bu koridor Orta Asiya ülkelerini Avropa ülkelerinden birleştirecek. Stüdyomuzun qonaqları olacak politolog Kerim Bey Əsgəri, iqtisadçı Mehdi Nəyimi ve araştırmacı jurnalist Məsud Bey Haray. Axşamınız xeyir olsun dostlar. Salamlar, axşamınız xeyir. Kerim Bey, sizden başlayaq. Deməli, bildiğiniz kimi Türk Dövlətlər Təşkilatında da yəni bu kommunikasiya xətlərinin böyük önəmindən söhbət açıldı. Onlardan biri de Zengezur koridoru idi. İndi proses nə yerdədir bu koridorla bağlı? Baxın, bu Zengezur koridoru veya Dalanı Zengezur, indi hansı adına desək ki, bizim əzləyicilər bunu daha rahat başa düşsünlər. Bu olduqca həm Azərbaycanımız açısından, həm Türk dünyası açısından, həm bölgə açısından olduqca əhəmiyyətlidir. Bunu diqqət alaq ki, dünən və ya iki gün əvvəl Paşinyanın da bu haqda bir paylaşımı oldu. Koridorla bağlı bu mənaya gəlir ki, artıq Ermənistanda bəlli bir düzeydə razılığa gəlibdir koridorla bağlı və bu məsələ ilə bağlı ola bilər ki, o Zengezurun öz içində hələ bir ciddi adımlar atılmasın, amma bunu unutmayaq ki, bu Zengezur koridoru sadəcə müstəqillikdən sonra işləvsizlik halə gəldi, yəni bu istifadə olunmadı. Ondan əvvəl Sovyetlər dönəmində də bu koridor istifadə olurdu. Xüsusilə o dəmir yolu və ya rahən civarıdır, o istifadə olunurdu. Fəqət Sovyetlərin dağılmasıyla daha sonra Qarabağın işgalı, Ermənistan tərəfindən işgalı oldu. Bu Zengezur koridorunun bağlanmasına və daha sonra sorunların çoxalmasına yol açdı. İndi bir şükür 2020 və 2023-cü ildə Azərbaycan eləyə bildi bu öz işgalı torpaqlarını yeniden azad etsin ve işgala son erdirilsin. O 2029 Noyabr o anlaşmasında da bu meseleyle bağlı bir madde vardı. Ve bu meseleye bilirsiniz ki en ciddi karşı çıkan yegane ölçüde İran'dı bu koridorla bağlı ve hele de bu karşı çıkması devam edir. Fakat ben belə görsənir ki həm bu durumdan Türkiyə bu durumdan məmnundur və istəyir, Azərbaycan zaten istəyir, Rusiya da bundan məmnundur, Çin üçün də o bir quşaq bir yol projesinden dolayı və eyni zamanda da Türk dünyası və Türk devletleri de bu koridorun açılmasını istəyirlər. Demək istədiyim məqam bundan ibarətdir. Bəlkə İranda bəlli bir düzeydə bu məsələ ilə bağlı dirənsə də, amma nəhayətində də bu koridor açılacaqdır və açılmaqdan başqa çarə də yoxdur. O xüsusilə Paşinyanın da o paylaşdığı o Twitter-də elə bizim bu sözümüzün bəlkə ən böyük belə dəlilini saymamız mümkündür. Və bir tərəfdən də mən bunu səmimi söyləməyə çalışıram. Azərbaycanın apardığı o uğurlu siyasətləri ki vardır. Yəni alternativ yol da bu məsələ ilə bağlı. Bilirsiniz ki, nə qədər də bugün İran ərazisi sayısı da beynəlmələr hüquqda, amma nəhayətən Güney Azərbaycandır və Güney Azərbaycandan da bir alternativ yol söhbəti gedir. O yüzden Azərbaycanın bu haqda əli qolu bağlı deyildir və nəhayətən bir koridor ya aşağıdan ya yuxarıdan olacaqdır. Amma Zengezur koridorunun mən olacağını demək olar ki, artıq ümidimiz vardır, yəqindir məsələ. Bunun biraz zamansal məsələsi var, teknik məsələləri vardır. Xüsusilə və xüsusilə Rusiyanın bu koridora da ehtiyacı vardır. Hətta əgər yanılmasam bir Rus politolog bu haqda deyir ki, bu koridora elə Azərbaycan qədər bizim de ehtiyacımız vardır. Və bütün işarətlər bunu göstərir ki, bu koridorun açılması çox uzun sürməyəcəkdir. Bəlkə nəhayəti belə deyək ki, 2024-də bu məsələ ilə bağlı biz ciddi adımlara şahid olaq və bəlkə də bu ilin sonuna qədər Azərbaycan və Rusiya arasında, Azərbaycan və Ermənistan arasında barış müqaviləsi, sülh müqaviləsi imzalanırsa biz
bu koridorun daha hızlı şekilde icra olmasına şahit olabileceğiz. Çok sağ olun Kerim Bey. Mehdi Bey, bu iqtisadi məsələlərlə bağlı, yəni bu koridorun nə töhfələri olacaqdır? Çox təşəkkür edirəm. Hər kəsə salamlayıram. Hər vaxtınız xeyirli uğurlu olsun. Bu koridorun açılışıyla bir Türk dünyası bir-birinə bağlanacaqdır. Biz bunun eləyə bilərik ki, bir iqtisadını rəqəmsal və sayısal deyək. Özbəkistan, Türkmənistan, Qazaxıstan, Türkiyə, Azərbaycan, Qırğızistan, bunlar təqribən bir araya gəldiyində, bu dəqiqə deməyək, öngörülər 2027-yə 2 trilyon doların üstündə olacaqdır. Yəni bu gedişatla iqtisadda deyirlər "The trend is your friend." Gedişat sənin yoldaşındır. Bu gedişatla onun üstünə çıxacaqdır. 2 trilyon dollardır. Onun yanında bir dev ekonomi də dayanıbdır. Hələ də böyümədədir, davam etməkdədir. O da Çin iqtisadıdır ki, gəlibdir özünü dünyanın zirvəsinə və deyə bilər ki, cədvəlin üst sıralarına çatdırıbdır. O elə bu dəqiqə 18 trilyon dollardan danışır. Bu tərəfdən bu iki iqtisad əl-ələ verdikdən sonra bir ayrı ekonomi hovzəsinə bunların əli yetişəcəkdir, o da Avropadır. Avropa da hələ indiyə kimi özündən bir uful filan da yəni göstərməyibdir və möhtəmələn onun da o gəlişmələri və böyümələri də davam edəcəkdir. Bu əsasda biz Türkiyəyə qədər, yəni Çindən başlayıb Türkiyəyə qədər 20 trilyon doların üzərində bir iqtisadın ortasından keçən bir koridordan burada söhbət olunur, danışılır. O da çox önəmlidir. İndi arada bəzi ölkələr vardır ki, bunların iqtisadı zəif də olsa belə, ancaq özlərini bu dəhlizə atmaqla ya yaxın tutmaqla eləyə bilərlər, onun faydalarından da istifadə eləyə bilərlər. Onların başında gedən ölkə Ermənistandır. Yəni dənizə yolu yoxdur, mühasirədədir, qonşuları ilə sıxıntıdadır, sorun yaşayır, problemli bir qonşuluğu vardır. Ancaq bir İran da o qədər gücü yoxdur ki, məsələn, istədiyi kimi də onu ayaqda tutsun. Bir yerə qədər himayət eləyir, ancaq İran zatən özünü belə ayaqda tuta bilmir. O əsasda sanıram ki, Ermənistanda bir ağıllı təbəqə vardır, ağıllı kəsim vardır ki, çalışırdı özündən o aslanmış olan ağırlıqları salsın və bir miqdar bu soluqlansın, nəfəs alsın. Çok 2018'de Cənab Paşinyanın o millət vəkili olduğu zaman danışıqlarına diqqət edərsək, elə bu sorunları toxunur və işarə edir ki, deyir daha ölkə batmaq üzərədir və biz o işğal torpaqları filanları sahibinə, yiyəsinə verək, qoşulaq dünyanın iqtisadına, qonşularımızla aramızı düzəldək, yaxşılaşdıraq və belə-belə ölkəni də bu batmaqdan qurtaraq. Ancaq orada o ifrati kəsim bu məsələyə mane olurdu və möhtəmələn 2020-ci ilin savaşı da elə bu doğrultuda çıxdı. Baxdı, gördü ki, eləyə bilmir o ifratilərə bir cavab verə. Mən elə nəzərimə gəlir, bəlkə də bilərəkdən yox demədi savaşa və savaşa girdi ki, o radikal kəsimin cavabını da vermiş ola. Ondan sonra nədən mən bu belə danışıram, biraz çətindir bu sözləri dilə gətirmək. Bir ölkənin başçısı, məsələn, ölkəni o savaşa sürükləyərmi o vəziyyətdə? Sanıram ki, bu savaşdan bitər-bitməz, davadan qurtarıb-qurtarmaz iqtisadi məsələlər ortaya çıxdı ki, o altılı 3 artı 3 bir koalisyon kimi bir şey ortaya çıxdı ki, Türkiyənin və Azərbaycanın önərisi idi. Ermənistan da ona sıcaq baxırdı, qucaqlayırdı bu siyasəti. Ancaq aranı qarışdıran yenə də hər dönəki kimi İran olmuşdu. Və onların bu 3 artı 3-ə müsaadə etmirdi. Hətta Rusiya da buna yaxşı baxırdı, olumlu baxırdı, müsbət baxırdı bu qəziyyəyə sanıram. Ancaq ortada İran, o dönə-dönə misalını burada demişik, paxıl rəiyyət kimin ki, şah dedi nə istərsən məndən istə, ancaq qonşuna iki qatını verəcəyəm. Bu da paxıl olduğuna görə bu rəiyyət düşündü, dedi ki, şah sənin başın sağ olsun, canın sağ olsun sultanım, mənim bir gözümü çıxart ki, qonşunun da iki gözünü çıxartsın.
İran buna bənzər bir paxıl vəliyyət siyasəti ilə nə özü üçün burada bir pay götürür, nə də Ermənistana bir pay düşməyə müsaadə edir. Çünki ondan çoxu yetişəcək o biri ölkələrə və Türk dünyasına yetişəcəkdir, ondan çəkinir. Bu arada bir ayrı məsələ də vardır ki, bəlkə yenə də İranın xoşuna getməyən, Tehran rejiminin xoşuna getməyə, orada Güney Azərbaycanın da bu iqtisaddan bir pay götürəcəkdir. Ki ona da çox müsbət baxmazlar, sıcaq baxmazlar. Zaten dilə də gətiriblər bunlar ki, Türklər güclənirlərsə, biz bunları kontrol edə bilmərik və başımıza bəla olarlar, qalıplarını ata bilirlər, nə tuta bilirlər, oynayırlar, bir növ ki, idarə etsinlər. Ancaq dünyanın siyasəti hər halda bir araya gəldikdən sonra, daha o Tehran rejiminin siyasəti sanıram ki, bir yerdən sonra da çox oxumazlar onun ərizəsini. Bir yerə qədər niyə o da mani olar, işlərə əngəl olar, aranı qarışdıra bilər. Ancaq necə ki, indiyə qədər o işləri görübdür, haraya barmaq qoydur, oranı xaraba qoyubdur. Yəni, bir yerdə yoxdur ki, bu Tehran rejimi orada huzuruyorlar və orada abadanlıq ola. Olsa da istisnadır, əlbəttə mən bildiyim qədərilə məmulən harada olubdur, əlhəmdülillah, oranı xarabaya çevribdir, viranaya çevribdir. Afqanistanı, Lübnanı, ondan Suriyəsi, Yəməni filan harada olubdur, maşallah o şəkildədir. Bizə də elə, zaten onlara bir yoldaş kimi baxır o günə qoyubdur, bizə düşman gözüylə baxır. Allah göstərməsin ki, nə bəlalar başımıza gələcək. Nə isə, odur ki, Tehran rejiminin öz amiyanə təbirlə sancısı budur. Azərbaycan güclənməsin, Güney Azərbaycandakı türklər də əlim xəmir qarnımaz vəziyyətdə yaşasınlar. Odur ki, bilmir neyiniyə. Zəngəzur koridoru açılsa bir bəladır başına, açılmasa güneydən keçsə ki, nə ayrı bir müsibət olacaqdır. Burada bir miqdar dış güclər, xarici güclər üstün gəlsələr, Tehran rejimini yerində oturda bilərlər, oradan hər kəs paydasını götürə bilər, ermənilər də paydasını götürə bilərlər, Azərbaycan daha kəza, Türkiyə daha kəza, o biri ölkələr daha kəza. Ancaq inşallah ki, İranda da bir ağıllı insanlar, ağıllı siyasətçilər bu məsələyə bir miqdar olumlu baxalar, müsbət baxalar ki, ən azından bu iqtisadi koridordan istifadələrini eləyələr. Əlbəttə, ayrı siyasi buradan bir anlayış da çıxartmaq olar ki, Tehran rejimi çalışır ki, elə o nöqtəni, o pəncərədən baxıb da abarsın və qabarsın. Yəni, müsbət tərəflərinə baxmır, çalışır ki, mənfi yönlərini çox, əlbəttə onun açısından, onun pəncərəsindən baxdığımızda mənfi yönlərini vurğulaya, altını cıza və o əsasda hələ indiyə qədər də bu siyasətini də irəli sürdürübdür. Bundan sonra bu ildə olmasa, möhtəmələn yaxın gələcəkdə bunun üzərində bir fəaliyyətlər olacaq. Niyə deyirəm, olmayacaq? Çünki Azərbaycanın bir ayrı projəsi də vardır ki, onlardan da istəyir biraz millətinin xəyalını rahat elə ürəyini toxtada. O da bir neçə bilirsiniz ki, işqalda olan hələ bir kətlərdən vardır ki, istəyir onu da bir möhtəmələn ilk aşamada həll eləyə, çözə bu məsələni. Qazaxdan 7 bir ayrı kətdə var, toplam 8 dənə sanıram vardır. Onu çözdükdən sonra Zəngəzura odaqlana bilər. Ondan Türkiyə ilə də və o biri ölkələrlə də işbirlik elədikdən sonra inşallah bu koridorda, iqtisadi koridor açılar. Bir məsələ də deyim və sözü sizə buraxım. Deyərlər ki, ticari mal keçməyən sərhəddən, ticari mal keçməyən sınırdan ordu keçər. Doğru. İnşallah ki, bu koridor, iqtisadi koridor da açılar və o bölgədə olanlar və hətta uzaqda olan ölkələr də ondan faydalarını götürərlər və savaş yerinə barışa, ticarətə və turisti gec-gəllərə də biz şahid olarıq. Söz sizdə, buyurun. Çox sağ olun, Mehdi bəy. Məsud bəy, bildiyiniz kimi Ermənistan, yəni paradoksal ziddiyyətli siyasətinə şahid olmuşuq. Bu arada Ermənistan baş naziri bir video paylaşıb, sülh qovşağı adında, yəni Zəngəzur koridorunu belə adlandırıb, dırnaqarası. Siz nə düşünürsünüz bu haqda? Nə qədər səmimi gəlir Ermənistan siyasəti? Mən də öz növbəmdə sizi və dəyərli dostlarımızı, özəlliklə də Günəz TV-nin izləyicilərini burdan salamlayıram. Nikol Paşinyanın səmimi gəlib gəlmədiyini bəyəxlər Mehdi bəy də sözlərində vurğuladı ki, zaten bu dörd dövrəsini özünə düşmən etmiş siyasətdən qurtulmaq istəyir. Eyni halda da başqa yəni Azərbaycan topraqlarında
Hətta bunu istəyən kənd də vardı, onları da vermək, yəni demək olar düşüncəsindədir. Əsasən bu tənişlərdən özünü bir türlü qurtarmaq istəyir və orada da Ermənistanı bir sürü daha son iqtisadi vəziyyəti çox-çox bərbaddır. Hətta Ermənistanda bu günləri başqa məmləkətdə gedən adamların sayı orada doğulanlardan daha çoxdur. Yəni mənfiyə gedir Ermənistan durumu. Bunları özləri bizdən daha yaxşı bilirlər. Ancaq Nikol Paşinyanın o videosunda başqa bir önəmli detaylar da vardı. Yəni orada baxdığımızda o Zəngəzur koridorunun giriş və çıxışında kimlər orada bir şey qopdu, işıq qopdu ki, orada kim buna nizarət edəcəkdi? Düşünün də, məsələn, Ermənistanın daha öncə də söz söhbətində var idi, məsələn, Rus nüyurlar orada əmniyyət üçün orada olsunlar. Halbuki biz bilirik ki, onun əmniyyətini sağlamaq Ermənistanın ya Rusların deyil, bəlkə də Türkiyənin, Azərbaycanın işi olacaqdı. İran da bu məsələ ilə, yəni əsas məsələnin İranın bəyxları Mehdi bəy çox gözəl vurğuladı. İran bir duruma düşüb ki, istər istəməz o yolun açılması ya hətta cənab prezident Erdoğanın, cənab prezident İlham Əliyevin o siyasi tavırları çox gözəl idi ki, dedilər, tamam, oradan olmazsa İrandan belə keçər. Və İran gördü ki, daha böyük bir xətaya girir. Diqqət edin, o yolun qabağını almayacaq heç. Bəlkə də bu yolu bu sefer Güney Azərbaycandan çəkiləcəkdir. Və nə də gözəl. Əvvəl var idi o zaman da bizim içimizdə başqa təhlillər də var ki, niyə gəlir İranın içindən keçir? Halbuki o Güney Azərbaycan torpaqlarıdır. Oradan da keçsəydi heç fərq eləməyəcəkdi. Əsasən burada Nikol Paşinyanın məsələsi burada baxdığımızda o videonu paylaşandan sonra görürük İngiltərənin də, yəni Fransa ilə Amerikanı bilirik ki, yaxınlaşırlar Ermənistana. Onun həmin ardından İngiltərənin də Ermənistana yaxınlaşmaq, onlarla nizami müqavilə bağlamaqlarına biz görürük. Bu düşündürür adamı. Düşündürür bunu ki, Rusiyanın biraz, düşündüğüm budur ki, Rusiyanın gücü məntəqədə azaldığı sürəcdə Batı və Avropa, bunun içindəki də İngiltərə də Avropa Birliyindən çıxıbdır. Bunlar da istəyirlər öz güclərini yəni ortaya qoysunlar və Ermənistanla, yəni demol iş birliyi ilə, orada nizami qüvvələrlə, bəzi də bunu məsələn Azərbaycan Cumhuriyyətinə qarşı da yorumluyurlar. Mən düşünürəm ki, əsas məsələ burada ticarətdir və eyni halda Zəngəzur koridorudur. Bunun üstündə oynamaq istəyirlər. Amma Nikol Paşinyan bunun əmniyyəti, belə deyim, əmniyyətini kimdə sağlayacaqdır? Bu yolun çox-çox mühümdür. Yəni yol nə qədər mühümdürsə, Mehdi bəy məndən daha yaxşı bilir bu məsələləri, o yolun əhəmiyyəti daha da mühümdür. Yəni sən bir yerdən əmniyyət olmayan yollardan ticarət eləyə bilməzsən. O səbəblə də o keçid, yəni o koridor əmniyyəti necə sağlanacaqdır? Əsas məsələ bundan ibarətdir. Mən düşünürəm ki, gedişat, yəni Avropanın, Amerikanın və İngiltərənin bu işə daxil olması, yəni Ermənistana yaxınlaşmasının əsas səbəblərindən biri də Zəngəzur koridorudur. O da həmən Nikol Paşinyanın o videosundan. O Nikol Paşinyanın videosunda da əsasən daha öncə də mən bilirəm ki, meyil göstərmişdi ki, Rusiya sülh məramlılar gəlsin, orada yerləşsinlər. Ancaq mən düşünürəm ki, bu gedişat ilə, Rusiyanın bu qədər zəifləməsi ilə Amerikanın, Avropanın da bu işdə müdaxilələri olsun. Yəni onların da bəlkə əmniyyəti sağlamaq üçün oraya nüvə göndərsinlər. Eyni halda da təbii ki, orada Türkiyənin də, Azərbaycanın da olmaqları əsas rol oynayırlar. Çünki onların torpaqlarından keçir. Yəni bizim demək olar torpaqlardan keçir, Türk torpaqlarından keçir. Mən düşünürəm ki, Nikol Paşinyan Ermənistanın ən ağıllı adamıdır. Yəni bura kimin ən ağıllı özü nişan veribdir. Bu ağlı şuuru ilə də gəlir. Ermənistan o fəlakətdən qurtulmağı böyük bir, yəni demək olar, proyə içindədir. Və o videoda zaten onun nişan verir ki, bütün yollar Ermənistan keçir. Zaten də siyasi anlayış, məmləkəti qurtarmaq da doğrusu budur. Yəni mən belə deyə bilirəm ki, arxa planda nə olacaqdır, əmniyyəti kimə veriləcəkdir, nə olacaqdır, onlar başqa bir məsələlərdir. Zaman sürəcində onlar danışılır. Ancaq Nikol Paşinyanın bu tavrı doğrudur. Əgər Avropanı da, Amerikanı da bir tərəfdən Rusiyanı da əldə tutur, əgər bir tərəfdən İranı da və Türkiyəni də, baxsa o videoda da bir başqa bir məsələ də vardı. Baxsa Zəngəzur koridorunun açılışından videoda ondan daha öncə Türkiyə ilə münasibət, Türkiyə ilə yolları Ermənistan keçən Azərbaycanla Ermənistan arasında yollardan söz-söhbət gedir. Videonun sonunda gəlir
Zengözür'e. Bu da özü bir de başka bir anlam verir. Bir balada da buna ben değinim. Yani o hakta danışım. Düşünürüm ki o videonun özünde de bir sözler, söhbətler var videonun özünde. Orada esasen Nikol Paşinyan bu münasibetler açılsın, sınırlar açılsın, alışverişe girişsin. Onu sanki o videoda şer düşümünü ortaya koyuyor ki koridor, Zengözür koridor ondan sonra açılsın. Ama bile ben düşünürüm ki bu bizim ya demokolar Türkiye-Azerbaycan'a elə bir işe kalkışmışlar. Çünkü sebep budur ki koridor asılmayandan sonra asılmadan sürecinde bu Zengözür tutalım sınırlar asıldı. Sınırlar asıldı, açtık da koridor Zengözür'de müşküle gelsek yani o sınırlar bağlanabilir. Esas mesele budur ki bu zihniyeti yarada ki birbirine yani güvenmeye. Ben orada güvensizliği de o videoda gördüm ki Nikol Paşinyan o bir türlü güvensizliği de orada dile getirdi. Çok sağ olun Mesut Bey. Kerim Bey, bu söz yedən video haqqında siz, sizin de fikrinizi öyrənir, sizden eşitmədik o haqda. Mən əlbəttə o birinci söhbətdə bu Paşinyan bu paylaşımına bağlı qısa söhbət elədim. Bəli, belə deyim ki, bu video olduqca əhəmiyyətli məna daşıyır. Bunun özəlliklə stratejik anlamda, jeostratejik anlamda olduqca əhəmiyyəti vardır. Baxın, Paşinyan bunu həqiqətən elə gəlib boşu-boşuna yayınlamayıbdır bu videonun. Bu videonun əhəmiyyəti nədən ibarətdir? O da bundan ibarətdir ki, mən artıq bölgəsəl siyasətdə Bakıya və Ankara'ya Tehrandan daha çox güvənirəm. Baxın, o zamandan ki, söhbət oldu ki, bu Zəngəzur koridorunun əgər Ermənistan qəbul eləməsə, bu İran torpaqlarından keçəcəkdir, bəlkə Ermənistan bunu belə algıladı ki, bəli, ola bilər işin arxasında Tehran, Bakı və Ankara ilə görüşür ki, bu koridor onun torpaqlarından geçsin. Amma Mehdi bəy ya Məsud bəy də buna deyindilər ki, bu daha sonra eyni zamanda bu xətayı da başa düşür, yəni Tehran açısından bu xətayı başa düşür ki, bu Güney Azərbaycandan gecərsə bölgənin inkişafına səbəb olacaqdır. Baxın, Mehdi bəy söhbətlərində bir məsələyə də deyindi, Qazağın 7 kəndi və toplam 8 kəndi vardı ki, bu dəqiqə Azərbaycan və Ermənistan arasında münaqişədir. Və İran həm Zəngəzur koridoruna indilik ki, onun söhbəti vardı, ona qarşıdır. Əgər bu koridor çözülürsə, daha sonra o kəndlərin Azərbaycana qaytarılmasına müxalif etməsi yavaş-yavaş İranın xarici siyasətində dindirilməyə başlanıbdır. Çünki belə baxırlar, deyirlər, eyni zamanda onların Ermənistan üzərindən Gürcüstana açılacaq qapısı da o yol, tranzit yolu o kəndlərdən geçir. Və İran buna da qarşı çıxmaya başlayıbdır. O yüzden bu Paşinyanın bu paylaşımı çox-çox əhəmiyyətlidir. Bir tərəfdən mesajı verir, hətta məncə Moskovaya da bir yeşil ışıq verir. Bu mənada bilirsiniz, bir tərəfdən də Ermənistanla Gürcüstanın da son zamanlarda bir görüşməsi oldu. İrandan sonra bəlkə bu koridordan biraz məmnunsuz qalın. Gürcüstan sayılə bilər, amma Gürcüstan tabii ki İran qədər deyil. Onun da səbəbi bundan ibarətdir ki, Azərbaycanla Türkiyənin arasındakı münasibətlər ümumiyyətlə daha çox Gürcüstan yəni bu yol, qara yollarından söhbət gedir. Gürcüstan üzərindən olurdu. Bu olduqdan sonra ona gərək qalmayacaqdır. Mən əminəm ki, həm Türkiyə və həm Azərbaycan bununla bağlı Gürcüstanın əlbəttə ki, bir tür məmnun edəcəklər. Bəli, videonun açıq və net mənası bundan ibarətdir ki, biz artıq Ermənistanda, yəni bunu Paşinyanın o videosunu deyirəm ki, biz artıq Qarabağ sorunu çözülübdür. Biz Azərbaycanla bir barış imzasına doğru gedirik. O 9 noyabr 2020-də olan o anlaşmanın son maddəsi ki, bu koridordur. Bu koridorun da artıq gerçəkləşməsini istəyirik və bunun mənası budur ki, Ermənistan indiyə qədər apardığı o yanlış siyasətlərindən ki, ən çox özünə zərər verib daha sonra bölgəyə son vermək istəyir və bu da ümumiyyətlə həm Cənub Qafqasiyaya, həm bölgəyə xeyir olacaqdır. Çox sağ olun Kərim bəy. Mehdi bəy, Ermənistan üzərində yəni super güclərin və kiçik güclərin belə deyək, həm Amerikanın, həm Qərb ölkələrinin, xüsusilə də Fransanın təsirləri vardı. Və indi son günlərdə də yəni Britaniyada yəni bu məsələyə münasibət bildirdi. Siz necə düşünürsünüz? Koridorla bağlı necə onlar dəyərləndirirlər bu mövzunu? Ermənistan hansı yönə sövq etdirəcəklər?
Bu danışdığımız dalan, koridor ya dəhliz bir tək bölgədəki ölkələri deyil, bəlkə daha uzaqdakı ölkələri də əlaqələndirir və ilgiləndirir. Bu coğrafiya bir özünə görə bir zənginliyi vardır. Bəlkə bizlər yetərincə sahib çıxmadığımız üçün ya o coğrafiyanın üzərində orada yaşayan insanlar sahib çıxmadığı üçün ayrıları ora çoxdan bəri göstəriblər. Və bəzən də insan məcbur qalır ki, onlarla da paylaşa. İndi Xəzər dənizində bilirsiniz ki, uluslararası ən güclü petrol ya neft şirkətlərindən orada huzurları vardır. Bəstə körfəzində ya Xəlicdə də vardır hakəza. Orta Doğunun dəyişik-dəyişik yerlərində bunlar vardılar. Demək ki, onlar buraxmayacaqlar. Kimi zamanlar alovlu silahlarla, kimi zamanlar yumuşaq siyasətlə hər halda orada olublar və fikirlərini bildirirlər. Bu dəqiqə təsəvvür buyurun ki, məsələn, Fransa neçə min kilometrə uzaqlıqdan ötürmür yaxamızı, hər cürə, hər türlü dəxalətdən də çəkinmir, hətta bəzən təhdidlərə qədər də gedir ki, ayağını bir yerlərdə, bölgədə bərkitsin. Demək ki, orada onun mənfəəti vardır. Və altdan-altdan İngiltərənin özünə görə orada huzuru vardır. Bizim nəfimizə ola bilər, kimi zamanlar qarşımızda olub əleyhimizə də ola bilər və bu misalları gətirməkdən mənzurum budur ki, belə bir şeylər vardır, bir sofradır, açılıbdır və uzaqdakı süpergüzlər də gözlərini sofraya tikiblər. Ancaq Quzey Kore kimin ya İranın bəzi siyasəti kimin qapbacanı xaricə bərkidib də bir tək öz əlimiz, öz başımız mı olsun, onda da görürük ki, dünyanın oyunundan uzaq qalırıq. Bəzən o ingiliscədə win-win ya türkcədə qazandır, qazan siyasəti də çox faydalı olur. Biriləri bir güclü diplomasi ilə eləyə bilsələr, bu qazandır, qazan siyasətini uygulayarlar, orada həm öz millətləri bir fayda götürər, həm də ki, ayrılana məcbur bir fayda toxundurmalısan. Olmaz ki, elə türkiyələ demişəm, həbbana da olmayacaqdır. Odur. Onların da belə bir fikirlərini dəyərləndirmək gərəkir, onlarla da bir oyuna keçmək gərəkir, oyunda məcbur bir şeylərdən, bir faydalardan da adam keçə biləcəkdir ki, bəlkə bir ayrı böyük fayda da götürsün deyə. Mən bir genel olaraq ümumi bir halətdə belə bir baxışım vardır ki, Azərbaycanda xarici siyasət və diplomasi son illərdə özü üçün böyük başarılar əldə edibdir və inşallah bu alanda da eləyə biləcəkdir bir başarılı və uğurlu oyunu qazansın. Biz 2020-ci ildə silahlı çatışmada, Qarabağın azadlığı uğrunda gedən çatışmada bəlkə o Əliyalın deyil də əli silahlı əskərləri çox görürdük. Ancaq bizim Əliyalın, bəlkə əlində qələmi olan əskərlərimiz də vardı ki, onlar da o diplomatlarımızdılar, eləyə bilirdilər ki, dünyada sözlərini o kürsüyə otursunlar. Bu siyasət o şəkildə devam edərsə, yenə də o siz dediyiniz ölkələrlə də bunlar bir oyuna girəcəklər və inşallah qazandır qazan oyun olacaqdır və onlar da bizə qarşı danışa bilərlər. Bilmirəm, haqsızcasına bir haq özləri üçün istəyə bilərlər, istəsinlər. Hər halda Həmasın o adamları kimin atlanıb düşüb də milləti güdəza vermə təbiətən bizim diplomatlarımızın siyasəti deyildir. Bunlar möhtəmələn altdan-altdan imtiyaz da verirsələr, böyük bir imtiyaz əldə etmək üçün olacaqdır. Elə görsənir bu güclü diplomatların siyasətləri belə görsənir. Odur, o adlarını səhdiyiniz ölkələrdə danışacaqlar özlərini. Bəzən onlar da öz millətlərinə bir içəri istifadə üçün bir şeylər də deyə bilərlər. Biz otururuq, yıraqdan baxırıq. Nə bilim, Fransa bir şey deyil, İngiltərə bir şey deyil, Amerika bir şey deyil, Rusiya da bir şey deyil. Ancaq görürsünüz ki, altdan-altdan onlar otururlar və Azərbaycandır, Ermənistandır, Türkiyədir. Bunlarla bölgədə olan güclərlə də ayrı şəkildə də danışırlar. Bunu da biz diqqətdən yayındırmayaq, diqqətdən qaçırmayaq ki, Teyxa biz o jurnalda gördüyümüz, mağazinlərdə oxuduğumuz, qazetələrdə oxuduğumuz, televizyonlarda gördüyümüz də deyildir. Onlar da möhtəmələn kamera qarşısında mikrofonlara bir şeylər deyəcəklər. Ruznamələrdə, qazetələrdə, gündəliklərdə bir şeylər yazacaqlar. Ancaq ayrı bir mənfəətlər ortada olacaqdır ki, biz onları da görməyəcəyik.
Məncə bunların hamısını bir yerə gətirdiyimizdə, toparladığımızda hansı ölkə nə deyirsə desin, dünyanın oyunundan uzaqda qalmaq faydasız bir şeydir. Kuzey Koreyalılar. Onlar İranın bu indiki vəziyyəti ki, bankalar dünyaya qapalıdır, bağlıdır, bilmirəm, dolayısı yollarla pullar dönür gedir. Azərbaycan elə bir tuzağa düşməyəcəkdir və dünyada bu oyunlara qatılaraq və o düzgün şəkildə bu oyunda tər tökərək millətini və millətimizi qazandıracaq inşallah. Mən biraz genel dedim, bəzi şeylərdən çəkinirəm burada. Ancaq oyunda olmaq mənim üçün məncə faydalı bir şeydir dünya oyununda. Çox sağ olun Mehdi bəy. Bir çox əsas bir mövzu vardı. O da Ermənistanın yəni bu 44 günlük müharibədən sonra yəni məğlub olduğundan sonra siyasətini dəyişməyi və qərb yönlü olması və Rusiyaya üz çevirməsidir ki, Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarovanın da yəni bəyanatında bu açıq-aşkar görünür. Məsud bəy, necə düşünürsünüz? Yəni bu Rusiyanın yəni açıq necə deyə narazı qalır bu mövzudan. Yəni Ermənistanın bu yürütdüyü siyasətdən hara aparır yəni bu siyasət? Ümit bəy, yəni Nikol Paşinyanın son zamandakı siyasətinə baxdığımızda, Rusiyaya qarşı çıxdıqlarına, bəzi hətta deyim ki, bərabər oturduğu məsələdə hətta bir aşağılama videosuna da şahid olduq. Rusiyalılara aşağılanmışlar. Yəni bunların hamısını göz önümüzdə bulunduraraq belə düşündük ki, bəli Nikol Paşinyan batı meyillidir. Doğrudur, bunu kimsə dana bilməz. Ancaq tam Ermənistan bu cür bir tavrı sərgiləyibdir. Bunu diqqət almamız lazımdır ki, son zamanlarda bilirsiniz ki, belə bu Qarabağ savaşı demək olar zəfərindən sonra da Amerikanın tavrı Azərbaycana qarşı, Azərbaycan ambargo belə uygulamağa belə qalxışdı. Amma sözüm budur ki, yenə də Ermənistanın yanında durması, bu da bir düşündüyü haldır. Yəni Amerikanın Ermənistanı dəstəkləməsi doğrudur. Böyük anlamda, böyük miqyasda Rusiyaya qarşı və Rusiya ilə rüqabət qarşısıdır. Bunu hər kəsimiz bilir. Amma bir tərəfdən də Ermənistanı dəstəkləmək, onun yanıca da Fransa, ondan sonra da İngiltərə, bu üçlünün bir tərəfdən də düşünün, bu üçlü eyni halda da İsrailin yanındadırlar. Diqqət edirsəz, orada İsrailin yanındadır, burada da Ermənistana toplanmışlar, gəlirlər. Bu bölgədə olduqları və Ermənistana bu qədər yaxınlaşmasıları Amerikanınçı da düşündürüz olmasa, indələn İngiltərə ilə Fransanın. Fransanın daha əhvalatını bilirik. Zaten bir türlü düşmanlığı vardı, Türkiyə düşmanlığı vardı, Azərbaycana qarşıdır. Onu da bilirik. Ancaq İngiltərənin də bu üçlünün bir araya gəlməsi biz də bir halda düşündürməsi lazımdır ki, başqa oyunlar bu işin içində olmaya. Yəni bu Ermənistana bu qədər yaxınlaşmaq, nizami anlaşmalara girişmək. Bunlar Azərbaycana bir gözdağı vermək istəyirlər, yoxsa Zəngözür koridorunda bir Ermənistanı yəni demək olar gözdağı tutmaq istəyirlər. Bu cür bir unvanla da ola bilər. Yəni yalnız Rusiyaya qarşı deyil. Əlbəttə ki, Rusiyaya deyirik zəhv deyib. Amma Rusiya zəhvləyib. Anlamında bu deyil ki, Rusiyanın təsiri yoxdur məndə qədər. Ya elə bu Zəngözür koridorunda. Azərbaycan zaten bugünə kimin çox bir o deyirlər, disiplinli və doğru bir siyasət aparıbdır. Yəni, nə Ermənistan kimi Rusiyaya qarşı çıxıbdır, nə Amerika ilə, yəni, bir tərəf tutmuyubdur. Belə deyə bilirəm ki, ən doğru siyasətdə bu günəcəni devam etdiribdir. Ancaq Amerika bundan narahatdır. Bunu qəbul edək ki, Amerika bundan narahatdır və Azərbaycanın da tərəf tutmasını istəyir. Ancaq buna nail olacaqdır, olmayacaqdır. Bu da zaman gedişatı və siyasətçi, siyasət adamlarının davranışdan bəlli olacaqdır. Bugünə kimin mən o təsbiri görürəm ki, Azərbaycan tərəfsiz halda öz milli mənfəətlərini uğrunda doğru düzgün müzadilə aparır, diplomasiya aparır qabağa və eyni halda da Türk dünyasında önəmli bir nöqtə, yəni Türkiyədən sonra belə düşünürəm ki, Azərbaycan çox önəmli bir nöqtədə yer alıbdır və inkişafa doğru da gedir. Bu gedişatda istəyək-istəməyək bir tərəfinə də baxsaq, İran narahat edir. İran istər istəməz narahat olacaq, istər istəməz Azərbaycanın inkişafı İranın zəifləməsinin anlamına gələcəkdir və Güney Azərbaycan günü gündən də Azərbaycan Cumhuriyyətinə yaxınlaşıb və bütün Azərbaycan məfkurəsində günü gündən mən belə düşünürəm ki, parlayacaqdır. İran
mövzusu belli, ama İran bir zamanlar da bilirsiniz ki asılmıştı Rusya'ya. Ki Rusya burada müdahil etsin. İndi artık Rusya'dan da o gibi haberler olmayan da İran'ı, yani demek olar ki özler dediler ki arkadan hançerlerdi. Ancak İran'ın son zamanda Amerika'nın yakınlaşması da başka bir mevzudur. Onu da danışmak lazım. Bakın geçen günlerde neçə milyon, milyar dolar İran'ın pulunu blokadan çıxartdı Amerika. Bunlar da neye gösterir? Bir başa beraber anlaşmalara, yani İran'da bir özüne bir taraf tutmaya çalışır. Oradan Rusya'dan bir kodeli göz yumup batıya sarı dönür. Yoksa bunların başka bir anlayışları vardı. Filistin topraklarını İran sessiz kalsın, İsrail ele geçirsin. Yani bu niyabetin yurtlarını kışkırtmasın filandı. Bunların üstünde bir alveriler gedibdi İran üstünde. Bu oradan da tanınır. Ancak arka biz özümüzü de düşünmeliyiz ki bunları, bu gedişatlar bizim xeyrimizədir, zərərimizədir. Bunları dikkatlə izləmək məncə bu günləri bizim Azərbaycandakı diplomasının ən önəmli işlərindən olacaqdır. Çox sağ olun Məsud bəy. Kərim bəy, sizcə bu Rusiyanın, yəni Ermənistanın Rusiya üz çevirməsi və Rusiyanın Ermənistan üzərində baskısı hara qədər sürə bilər? Yəni bu baskıya nə qədər dözə biləcəkdir Ermənistan? Çünki Ermənistan bilirsiniz ki, çox iqtisadiyyat da həssasdır. Yəni Rusiyanın təsiri də çoxdur. Yəni nə qədər davam edə biləcəkdir bu siyasətini? Baxın, 2000-li illərdə Qərb dünyası daha çox Gürcüstan üzərindən Güney Qafqasiyaya girməyə çalışdı. Bu Mikhail Saakashvili dönəmində. Bəli, nəhayətin və sonucunu gördük. Bu günlərimizdə Saakashvili'nin Gürcüstandakı vəziyyətindən xəbərimiz vardı. Və bunlar daha sonra 2018-ci ildən etibarən Paşinyan üzərindən tekrardan Güney Kafkasya'da Qərb dünyası daha təsirli və etkili olmaya çalışdılar. Və bu, əlbəttə ki, Rusiyanı da rahatsız etdi durumla bağlı. Amma işin digər tərəfi də bundan ibarətdir ki, həm Ermənistanın ictimaiyyəti, həm siyasəti ümumiyyətlə Rusiyanın Ermənistandakı hədsiz müdaxiləsindən rahatsızdır ki, Paşinyan eləyə bildi seçimləri qazansın və o gündən bu tərəfə Ermənistandakı başbakanlıq qoltuğunda oturubdur. Ona görə əlbəttə ki, Rusiyanın o Şurəvidən və ya Sovyetlərdən ayrılan ölkələrdə hər birində, bəlli bir məqamda, birində az, birində çox, bəzi təsir alanları vardır, yoxdur, deyir. Bu, kültürel alanda ola bilər, ekonomik və siyasi və əskəri və başqa hər hansı bir alanlarda ola bilər. Bu, Ermənistanda daha çox bir alanı var idi, həm siyasi mənada, həm əskəri mənada. Və 2018-dən bu tərəfə Ermənistan məsafə qoymaya başladı. Paşinyanın dönəmində və bir çox məqamda da bunu başardılar. Və bilirsiniz ki, bu ilin əvvəllərində idi ki, Paşinyan hətta bundan söhbət elədi ki, mənim əleyhimə çevriliş planlanır və bununla bağlı neçə nəfər də tutuqlandı Ermənistanda. Və bir tərəfdən də bunu unutmayaq ki, Rusiyanın artıq indi zəif vəziyyəti var, xüsusilə Ukrayna savaşından sonra. Yəni Rusiyanın Ukrayna savaşı Rusiyanı bəlli bir düzeydə dünyada bir zəiflətdi. O bir tərəfdən də Paşinyanın arxasında bu Qərb dünyası vardır. Ola bilər bölgədəki bəzi ölkələr də Paşinyanın olmasından yanadılar. Ondan dolayı mən belə təsəvvür edirəm ki, indiki dönəmdə hələ Paşinyanı Rusiyanın belə dəyişdirəcək bir şansı zəif düzeydədir. Və tam tərsi Ermənistanda da bu Rusiyaya qarşı, Rusiyanın sömürgəci politikalarına qarşı getdikcə hisslər daha güclənir. Hətta siz diqqət edərsənizsə, xüsusilə 2020 və 2023 Qarabağın o işğalına ki, müzəffər siyasətimiz, müzəffər ordumuz eləyə bildi, onları işğaldan azad etsin. Ermənistan xalqı yenə Paşinyanın əleyhinə olmadılar və bunun əsas təqsirkarını da elə Rusiyanı və Moskvanın politikalarını olaraq dəyərləndirməmiz mümkündür. Çox sağ olun Kərim bəy. Mehdi bəy, İran bu koridorda özünü çox, yəni sürətlə aparır və özünü, yəni bu koridorda çox önəmli hesab edir. Sizcə nə qədər ehtiyacı vardı bu koridora? Əslində İranın da burada büyük payı olabilir.
Yəni təsəvvür buyurun ki, bir iqtisadi dalana qoşulmaq bir çox ölkənin arzusu ola bilər. Yalnız İran belə bir şeyin dalıcaq deyildir. İran ayrılarının qazanmasından rahatsız olur və gələcəkdə qazana biləcəklərindən rahatsız olur. Özəlliklə Güney Azərbaycanda türklərin güclənməsindən rahatsız olur. Onları nəzərdə tutur. Bunlar olmasaydı, məsələn, nə bilim, Güney Azərbaycan yerinə orada bir fərz buyurun ki, İsfahan ya Kirman ya Yəzd olsaydı, bəlkə rahatçasına bu siyasəti də qucaqlayardı, bir qucaqlayıcı siyasəti olardı, bir şəkildə oradan bir payda götürərdi. Amma indi biraz dərdi çoxdur. O bir tərəfdə Quzey Azərbaycan vardı, bir tərəfdə Güney Azərbaycan vardı, bir tərəfdə Türkiyə qazanır burada. O yandan Türk dünyasına bir iqtisadi dalan açılır, orada qazancı vardır. Burada da çabalaması da buna görədir. Yəni bunu dilə gətiriblər, yəni bir oturub burada bizim bir təsəvvüratımız deyildir. İranda çox məşhur son illərdə çox ün qazanmış olan bir general var idi devrim mühafizlarından ya bildiyimiz sifahdan. Onun öldürülməsindən az sonra, adı da Cənab Süleymanı dikəri çox adam bilir, onun öldürülməsindən az sonra onun yaxın müşavirlərinə və danışmanlarından İranın rəsmi radio televizyonda dedi ki, dedi Qasım Süleymanı Qarabağ məsələsinin Azərbaycan nəfinə və ləhinə həll olmasından yana deyildi. Deyildi, ya bu şəkildə qalsın, ya ermənilərin nəfinə Qarabağ həll olsun, onlara verilsin, onlarda qalsın. Yəni, bunlar dilə gətirdikləridir. Təsəvvür edin ki, özünü çox belə dindar kimi göstərən, danışdığında Allahdan, Peyğəmbərdən, imamdan danışan bir şəxs bu məsələyə gəldiyində öz aralarında belə söhbətləri olurmuş ki, bizə təbiətən bildirmemişlər. Sonralar, gərçi bizim bilənlərimiz bilirdilər onların o davranışından, rəftarından. Ancaq bəlkə çoxumuz da indi səmimiyyətimizdən ya sadəliyimizdən bilmirdik, onların da oyununa gəlmişdik. Amma özləri dilə gətirdilər. Hə, bizim bilənlərimiz gərçi bilirdi, bunu çoxdan deyirdilər. Amma sayılar yaz idi məhələsəf. Nəysə, bunların belə bir fikirləri vardır ki, burada bir iqtisadi güclənmə olmasın, Türkiyə, Azərbaycan, Quzeyli, Güneyli və o biri Türk ölkələr bunlar güclənməsinlər və bu İran üçün, İranın o siyasətinə bir uyğun deyildir. Ancaq möhtəmələn məcbur qalacaqdır, bir yerdən sonra qəbul eləyəcəkdir, qəbullanacaqdır. Çünki İranda hizblərin, partiyaların birinin bir genel başkanı var idi, o İlyas Həzrəti adında. İndi o da kimdən almışdı, bilmirəm, ağzından eşitmişəm, deyərdi ki, biz zor sözün altında qalmalıq, əlbəttə zor çox zorlu olsa məcbur qəbul edərik. Odur ki, bu İrana qarşı da bu zor çox zorlu olsa, çox güclü olsa məcbur o da qəbul etməlidir. Bəli, bunların yerinə bu oyuna, iqtisadi oyuna girib də meydanda oynaması çox faydalı yollardır. İnsanlar biraz rahat edərlər, bir miqdar savaşlar azala bilər. Çünki bilirsiniz ki, İranın bu siyasətləri üzrünə nə qədər savaş olubdur. Ermənistan işgal toprakları bıraxmaq üzərə idi, İran mani olur. Bunu kim deyir? Ermənistanın o ərşəd diplomatları deyir. Deyir, biz müzakirə gedirdik, Türkiyə ilə anlaşaq, barışaq, Azərbaycana bu işgal toprakları verək. Müzakirədən çıxıb gələndən İran gəlir qabağımızı kəsirdi ki və o siz 1915-i unutdunuz o sözdə soyqırım məsələsini. Sonra ayrı bir şeylər unutdunuz, bunlar sizin başınızda bəli olarlar filan olarlar. Niyə bunlarla anlaşırsınız? İran dərdi budur. Yəni bir sağlam bir oyuna girmir ki, hər kəs orada bir zəhmət çəkə, əmək verə və əməyinin qarşısında bir şey götürə. Çalışır ki, aranı qarışdırsın. Belə bir şeydir. İnşallah ki, hər halda o ölkədə də, İran adlanan ölkədə də bir ağıllı insanlar vardırlar ki, bəlkə onlar da qani eləyələr onların o üst düzeydə olan o siyasətçilərini ki, o olumsuz və mənfi, negativ enerjinizi daha saxlayın bir yerdə, bu qədər bölgəyə buraxmayın. İcazə verin ki, bir miqdar da bölgəyə tənəffüs eləsin, bir təmiz hava tənəffüs eləsin, savaş yerinə barış görsün insanlar. İnşallah qani olanlar bunlar da bu məsələni qəbullanarlar və hər kəs də orada öz əməyinin qarşısında payını götürə bilər. Biz belə arzu edirik. Sağ olun, Mehdi bəy. Yekun olaraq, Məsud bəy, sizdən eşidək. İran bildiyiniz kimi, yəni son dövrlər deyəndə, yəni 20 ildən çoxdur ki, yəni böyük sanksiyalar altındadır, yəni iqtisadi durumları da çox yaxşı deyil. Bu koridor nə qədər İrana əlverişlidir?
Aslına bakarsan yani genel olarak hatta İran'ın öz resmilerinde de baktığımızda birçok müstəqil ne diyeyim siyasi anlayışı olan adamların yazılarında, tahlillerine baktığımızda da bunların bu cür tavrı var ki, İran da buna koşulması lazımdı. Hatta bazı fikirler de ortaya koymuştu ki, bizim diyebilirim ki, Güney Azerbaycan'daki İslah tələb qısımlardan ki, İranda hətta Türk Devleti Təşkilatına qatıla bilər. Aslında İranın yarısı Türkdür. Zaten bizden İran elçilerinin de zihniyetinde bu gibi şeyler var idi. Ve ona konferanslar da geçirdiler zaman zaman. Ama esasen bir şeyi unuturlar. Yani bizim bu hıyalı bəli çok doğrudur. İran'da qatıla bilər. İran'da o da özünün mənfəətlər peşinde ola bilər. Ve İran'ın da elə bu koridorda yeterin kadar belki Azerbaycan'dan da daha çok menfaat kazanabilir. Çünkü İran büyük bir memleketti. Dünyaya da bütün kapıları bağlıdır. Bu özü bir tane büyük bir sebep olabilir. Yani aslında da indelen İran Avrupa ile irtibatı Türkiye üzerindedir. Bunu da bilirim. Ancak niye İran bunu kabullanmıyor ya niye kabullanmak istemir? Səbəbi çox apaşqardır. Burada işarə edir Güney Azərbaycan. Bəzilər də belə düşünürlər ki, hətta Türkiyədə, Quzey Azərbaycanda biz öz Güney Azərbaycanı burada olumlu göstərməyə çalışırıq. Yox, aslında elə deyil. İran zaten öz qayğılarını da, öz adamları İran şəhəri düşüncəsində də baxdığımda, videolarında, təhlillərində əsasən qayğıları nədən ibarətdir? Özləri dilə gətirirlər, özləri deyirlər. Deyirlər ki, eğer İran buna daxil olursa, Türk Devleti Təşkilatının bir demək olar oyuncusu kimin, gözləmcisi kimin, üyəsi kimin olursa, artıq İran Fars iqtidarı bitmişdir. İran adlandırdığı bu siyasət, yəni kökündən çürümüşdür. Özləri bunu izah edirlər. Çünki bilirlər, deyir, bundan sonrası nə olacaqdır? İran Türk Devleti Təşkilatı ilə anlaşmaya, barışmaya, müqaviləyə geçəcəkdir. Bu nə olacaqdı? İranı bir türlü baskı altında olacaq ki, bu Türk Devleti Təşkilatının bir üyəsi olursa, o da Türklərin haqların verməsi lazımdır. İstər istəməz İran iqtidarı Türklərin əlinə keçəcəkdir. Bunların əsasən qorxusu bundan ibarətdir. O səbəblərdir ki, qapıları bağlayıblar. O səbəblərdir Türk düşmanlığı hələ də davam edir. O səbəblərdir hələ Ermənistanın yanında, hələ hətta Fransa ilə Qarabağdakı ermənilərin əhvalatını sorurlar. Səbəbi budur. Yəni ana siyasət aradan gedir. Onlar deyirlər bu gedişatın bir addım attıq, obsa addıma məcbur qalacaq. Obsa addımdan sonra da İranda Fars sistemi, şovinizmi çökəcəkdir. Özləri bundan xəbərdarlıq verirlər. O səbəblədir. Yoxsa keçsə elə mən Mehdi bəyə də, Kərim bəyə də, hətta o islah tələb dostlarımıza da qatırıram, deyirəm ki, keçsə asılsaydı. Niyə? Bu keçsə atılsa da bizim mənfəətimizədir. Yəni Güney Azərbaycan Türklərinin mənfəəti nədir? Bax, istər istəməz gedişat Zəngəzur üzərindən olur. İran buna daxil ola ya olmaya. Ya hətta İranın coğrafiyasından geçə. Fərq etmir. Hər birində Azərbaycan inkişaf tapacaqdır. Güney Azərbaycan bütün Azərbaycana məşhurəsi yaxınlaşacaqdır. İranda Türk iqtidarı güclənəcəkdir. Bunların hamısı bizim mənfəətimizədir. İranda qasacaq bir yeri yoxdur. Əsasən faşisti düşüncə, Farsı, İran şəhəri düşüncəsinin çökməsinin, yəni demək olar titrəməsinin duvarları tökülməsinə biz şahidik. Bunu yaxın zamanlarda şahid də olacaq. Görəcəksiniz, yəni detaylı şəkildə də sözdə deyil, bunu pratikdə də şahid olmağını görəcəyik biz. Çox sağ olun, dəyərli fikirləriniz üçün təşəkkür edirəm hər birinizə. Bu gün politoloq Kərim Əsgəri, iqtisadçı Mehdi Nəyimi və araşdırmacı jurnalist Məsud bəy Haray bu mövzuya qoşuldular. Xatırlatmaq istəyirəm ki, Zəngəzur koridorunun əhəmiyyətini sizə izah elədi. Açıq yorum verilişini izlədiniz. Beləliklə, verilişimizin sonuna çatırıq. Gələn görüşlərə dək özünüzə yaxşı baxın.